Gözlənilən savaş başlamışdır. Bu savaş zaman anlamında proqnozlaşdırmaq olmurdu, amma gün məsələsi olduğu artıq ortadaydı. Özəlliklə dünən Almaniyanın, Fransanın, İngiltərənin, İsraildə olan vətəndaşlarına müraciət et ki, İsraili tərk edin. Bu demək idi ki, savaş başlanır. Əl-Qaidənin uzantısı Talibanların Pakistana qarşı saldırısı da Pakistana bir mesaj idi ki, İran məsələsində sizə qarşı bir cəbhə aça bilərik. Hələ də Suriyanın içərisində Türkiyəyə qarşı sorunlar tam mənada həll olunmayıb, bir sıxıntılar yarana bilər. İsrail, Amerika əskəri saldırısına qarşı dirənən dövlətlərə həm də bir baskı siyasəti, əskəri baskıdan söhbət gedir. Ortada olduğu bir zamanda bir sıra ərəb dövlətləri hələ İrana əskəri bir savaşın açılmasına qarşı etirazlarını bildirirdilər. Səudi Ərəbistanı, Qatar, Bəhreyn kimi dövlətlər bu savaşın olmasını istəmirdi və bununla bağlı Amerika dövlətlərlə də danışıqlar içərisində olduqlarını bildirirdilər. Savaşı başladan tərəflərin daha çox zərər çəkəcəyini də bildirirdilər. İranın özü də bu savaşın bu həddə gəlməsində həm də tərəf kimi iştirak edirdi. Barış masasının qurulması, anlaşma, diplomatik davranışlar sonuç vermədi. Görünür, nə İsrail, nə Amerika, nə də İranın özü də bu masa arxasında məsələnin çözülməsində maraqlı deyildilər. Maraqlı olmadıqlarına görə savaşın başlaması gerçəkləşdi. Amma savaşı başladan tərəflərin çox ciddi yanlışlığa yol verdiyinə xəbər verir. Amerika dövlət olaraq özünün gəmilərindən, hava hücum saldırılarından İrandakı əskəri obyektləri vursalar da, İsrail sivil hədəfləri vurmaqla ortada olan odur ki, çox saylı sivil insanların ölümünə səbəb olan bir füzə yağışı gerçəkləşdirib. Niyapda da bir məktəbin vurulması, şagirdlərin öldürülməsi, artıq 50-dən yuxarı, bəlkə də 60-a yaxın artıq ölümlə sonuçlanan bu saldırı arzu edilməz bir durum yaradır. Əhalinin hədəf alınması, mülki insanların hədəf alınması mən hesab edirəm ki, ciddi yanlışlıqdır.